Müdafiə Nazirliyinin bir qədər əvvəl yaydığı açıqlamanı sizə təqdim edirik. İyunun 19-u saat 13:35 radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri Vədi rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Naxtəvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərinə atıcı silahlardan atəş açıb. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb.